Məşhur ekstrasiyen Zirəddin Rızayev koronavirusun nə vaxt yox olacağı prognozunu verib. O, hətta dəqiq vaxtı da açıqlayıb. Bu virus haqda illər öncə məlumat vermişdim. Bildirmişdim ki, insanların maskalara ehtiyacı olacaq. Zirəddin Rızayev koronavirusun yox olacağı vaxtında prognozunu verib. O bildirib ki, yay aylarının sonuna qədər virus ortadan qalxacaq. Payız aylarında isə koronavirus təhlükəsi olmayacaq.